Salam əleykum, əziz doktorlar, tibb tələbələri və dəyərli kolleqalar. Deməli, bu videoda biz kursumuzun rezidentura təməl fənlər imtahanı üçün hazırladığı paketlərdən biri olan STT dərsləri barəsində məlumat verəcəm. Bu qrupları burada görürsünüz, indi onların hər biri ilə bağlı videolar çəkib paylaşacağım, məlumat verəcəm. İlk öncə sürətli təkrar dərsləri barəsində məlumat verirəm, bu qrupa daxil olaq. Deməli, burada mən özüm doktor Əlşən Mahmudov tərəfindən keçən il, yəni 2024-cü ildə və bu il keçdiyim sürətli təkrar dərslərinin səs qayıtlarıdır, yerləşdirilib bu Telegram qrupuna. Yəni ümumi bütün hazırlıq paketini bizdən alan tələbələr, keçən ildə hardasa 40 nəfərə yaxın tələbəmiz vardı, bu ildə 40 nəfərə yaxın tələbəmiz var ki, biz onları sual-cavab edirik, sual-cavab dərslərində. İmtahandan əvvəl bir ay müddətində hər həftə bir fənni və onların səs qayıtları da buraya yerləşdirilib. Təbii ki, bunlar sürətli təkrar dərsləri olduğu üçün hər mövzuya da, bütün mövzulara belə deyək də, hər xırdalığına qədər çatdırmaq mümkün olmur. İndi məsələn bir neçəsi üzərində sizə göstərim. Məsələn, normal fiziologiyada səs qayıtları çoxdur. 2024-25 hamısı buraya yerləşdirilib. Bitibdir Norfizdən, biokimyanın. Hal-hazırda patfizin sual-cavab həftəsindəyik, yeni mövsümdə. Növbəti həftə, yəni aprelin 20-sindən sonra biokimya sual-cavab olacaq bizdə. Onların səs qayıtları bura atılır. Deməli, məsələn, elə biokimya deyək. Biokimyadan keçən il hazırladığım səs qayıtları buradadır. Deməli, 27 apreldə bir eləmişəm bir qrupdan, 28 apreldə bir. Biri 1 saat 36 dəqiqədir. Deməli, ferment, zual, nuklein tuşu, hormon və orqan və toxumanın biokimyası mövzuları sual-cavabıdır. Digər qruplarda, digərində karbohidratlar, lipidlər, vitaminlər olan bir hissədir. Yəni, belə 3-4 mövzu bölüb belə sual-cavab eləmişəm bu şəkildə. Hələ bu ilki atılmayıb, yəni biokimya. Bu keçən ilki səs qayıtlarıdır. Norfizdən amma bu ilkilər də atılıb. Bu ilkilər bəzi qabaqdadır. Hamısının tarixini qeyd edirəm burada. Ücret mövzusuna qədər, hara qədər sual-cavab olunub, hamısını qeyd eləmişəm. Hətta hansı ixtisaslar, qruplarda hansı ixtisaslardan olan tələbələr var, onları da qeyd eləmişəm. Yəni, bunları sizə göstərməkdən məqsədim odur ki, bəzi doktorlar olur ki, və yaxud tələbələr imtahana hazırlaşan zaman sürətli təkrar dərsləri istəyir ki, səs qayıdan qulaq assın, öz biliyini ölçsün, nəyi bilib bilmədiyini öyrənsin. Həmçinin də imtahana hazırlaşan zaman əsas yerlər haradır və hardan daha çox sual düşür, bu yerlərdən xəbəri olsun. Bu dərslər sizə belə deyək də, bu dediyim şeyləri qarşılayacaq. Mənim keçən il keçdiyim dərslərdən, bu 5 fəndən hardasa sırf STD dərslərində, yəni vurğuladığım yerlərdən hardasa 46 sual düşmüşdü. Yəni bu STD dərsdə dediklərimi əzbərləməklə 40-ın üzərində bal toplamaq mümkündür. Həm keçən ilki, həm bu ilki səs qayıtlarını dinləsəz, lap əla olacaq sizin üçün. Demək olar ki, düzdür, keçən ildən bu il arasında etdiyim səs qayıtlarında, daha doğrusu dərslərdə sualların 50-60-70% eyni ola bilər, amma hələ yeni suallar da verirəm tələbələr üçün dərslərdə. Ona görə qulaq asa bilərsiniz və yaxud indi almaq istəyənlər olsa, demo səs qayıtları da atıram, dinləyər sual-cavabları. Ondan sonra yəni alıb, bütün dərsləri alıb dinləyə bilər. Və qiymətlər də çox sərfəlidir. Yəni, bir fən qiymətinə təqribən 5 fəni alıb oxuya biləcəksiniz. Ətraflı məlumat üçün əlaqə nömrəmi qeyd edəcəm, yazıb soruşa bilərsiniz.